Salam. Bugün size bir səs yazı izlətdirəcəm. Xahiş edirəm sona qədər dinləyin və bəyənib paylaşın ki, dövlət qurumu olan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qanunsuzluğu, yalanları, özbaşınalığı bir daha sübut olunsun bunlara. Hər kəsə məlumdur ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi məmurları əmr hakimi mənimsəyib, məhkəmə qətnamaları və icra olunmur. Buna görə bütün dövlət qurum rəhbərlərinin qabulunda olmuşam. Ədliyyə nazirindən tutmuş, məhkəmə hüquq sədrindən tutmuş, cənab prezidentin köməkçilərindən tutmuş, ombudsmandan tutmuş, baş prokurordan tutmuş, ekologiya nazirinin özünə qədər, keçmiş nazirinə qədər. Mənə olunan ekologiya nazirindən pedaqoglara görə Vilayət Eyvazovun da 2 dəfə qabulunda olmuşam. Və heç bir nəticə çıxartmadıqlarına görə bu Ekologiya və Təbii Sərvətlər Nazirliyi məcbur olub dövlət kanallarına, televiziya kanallarına üst tutmuşam ki, bu ictimailəşdirsin, səsim cənab prezidentə çatsın. Və bunların mənim evimdə Respublika televiziya kanalları çəkişlər aparıb, Xəzər TV, İctimai TV və digərləri. Xəzər TV-də də xəbərlərdə çıxıb, İctimaidə də çıxıb, eyni cavabı verirlər. Xahiş edirəm qulaq asın. Görün bunlar necə həyasızcasına yalan danışırlar. İcrası məcburudur və mənə dəymiş ziyan ödənilməsini xahiş edirəm. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət etdik. Qurumdan deyildi ki, Qulaq asın, xahiş 2017-ci edirəm. ildə Azad Abdullayev tərəfindən qanunsuz yolla əldə edilmiş ümumi sayı təxminən 112 min ədəd olan tibb zəlisi Biləsuvar Gömrük İdarəsi tərəfindən saxlanılaraq maddi sübut qismində müvəqqəti saxlanılması üçün kiçik qızılağac bağartma təsərrüfatı Necə mənzərələrim qanunsuz olur ki, mən yenə deyirəm, Hüseynqulu Bağırovun dövründə dəfələrlə mənim zəli təsərrüfatıma baxış keçirilib. Qanunu saxlamaq üçün icazə verilib mənə. Bir neçə sənədlərim də var, hamısı da bu dəqiqədə varımdır. Hətta mənzərələri satışa verməmişdən qabaq laboratoriya gəlir götürürlər. Hər göldən 20 dənə, 30 dənə zəli götürdülər, laboratoriya aparırlar, bunun sağlamlığını yoxlayırlar. Mən onun xidmət haqqlarına kimi, Maliyyə Nazirliyinə qədər, Ekologiya Nazirliyinə qədər bütün xidmət haqqlarını köçürmüşəm. Bütün sənədlər də hal-hazırda da mənim əlimdədir. Çeklər, baylara köçürdüyüm, laboratoriyaya görə, zəllərimə görə köçürdüyüm çeklər də hamısı mənim əlimdədir. Və Azərbaycandan hava, quru, su yolu ilə xaricə zəli çıxarma icazəm də olub həmin vaxtı mənim. Bu özü saxlandı məqsədi ilə yox, istintaq dövründə saxlanma məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin kiçik qızılağac balıq artırma təsərrüfatına verilib. Səhv danışma Arzu Babayeva, səhv danışma, istintaq dövründə verilib saxlanma məqsədi ilə. akt və təhvil verilib. Azad Abdullayev barəsində Lənkəran Ağır Cinayətlər Məhkəməsinin müvafiq hökmü ilə gömrük nəzarətindən yayınaraq qaçaqmalçılıq yolu ilə ölkədən zəli ixracı ilə bağlı cəza təyin edilib. Müsadirə olunan zəlilər yay Lənkəran Ağır Cinayətlər Məhkəməsində hökm çıxarıldı. Hökmdə sonunda bildirilir ki, müalicəvi tibbi zəllərin qanuni sahibi olan Abdullayev Azada geri qaytarılması təmin edilsin. Ona görə qanuni sahibi deyilir ki, məhkəmə Lənkəran Ağır Cinayətlər Məhkəməsində çünki mənim bütün zəllərim sənədlə yetişdirilib. Sizin yalan dediyiniz kimi qanunsuz yolla yox. Sənədlə, qanuni sənədlə yetişdirilmiş zəllərimdir. Ona görə ağır cinayətlər, mənim ala gözüm aşıq deyildi. Ona görə Lənkəran Ağır Cinayətlər Məhkəməsində zəllərin qanuni sahibinə qaytarılmasına görə hökm çıxardılıb. mövsümündə yüksək temperatur səbəbindən məhv olma təhlükəsi ilə üzləşdiyindən aidiyyatı qurumların mütəxəssislərin iştirakı ilə təbiətə buraxılıb və müvafiq akt tərtib edilib. Azad Abdullayev Görün nə boyda yalan danışırlar ki, müvafiq qurumların iştirakı ilə akt tərtib edilib, kanala buraxılıb, təbiətə buraxılıb. 5 dəfə Şirvan Kommersiya Məhkəməsində məhkəmə icrası keçirdi, 5 dəfə, 6 dəfə. Dəfələrlə bunlardan sənəd istədilər, bunlar da sənədimiz yoxdur. 11-12 dəfə Şirvan Apellyasiya Məhkəməsi, Ekologiya Nazirliyi Şirvan Kommersiya Məhkəməsinin qətnamasından apellyasiya şikayəti verdi. İsmail Əhmədovun sədrliyi ilə keçirilən məhkəmədə 11-12 dəfə məhkəmə keçirildi. Hətta Abbasov Dadaşa, Nasifoğlu'na və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məmurlarına dəfələrlə deyildi ki, bir dənə sənəd gətirin ki, biz bunu filan gölə tökmüşük, təbiətə qaytarmışıq, ölürdü. Gətirdiyi sənədlərə görə də İsmail Əhmədov, Apellyasiya Məhkəməsinin hakimi sorğular göndərdi.
Bütün araçlar saxta çıxdı. Hətta onun özünə bildirildi ki, orada Abbasov Dadaşa bu saxta sənədlərə görə, bu saxta aktlara görə özün cinayət daşıyırsan. Çünki mən sübut eləmişdim ki, Abbasov Dadaşa zəlillər kimlərə satılıb, nə qədər pul alıb, kimə necə, harda satıb Abbasov Dadaş. Siz bu boyda yalan danışanda utanmırsınız dövlət qurumu olaraq. Görün hər sonra nə deyir burada? Dəyən ziyanın ödənilməsi tələbi ilə Şirvan Komissiya Məhkəməsinə iddia qaldırıb, məhkəmədə qarşı tərəfin iştirakı olmadan bir tərəfli qərar çıxarılıb və kiçik Deyir ki, məhkəmədə qarşı tərəfin iştirakı olmadan bütün məhkəmələrdə Ekologiya və Təbii Sərvətlər Nazirliyi məmurlar iştirak eləyib. Necə qarşı tərəfin iştirakı olmadan? Bütün məhkəmələrdə, Şirvan Kommersiya Məhkəməsində də, Şirvan Apellyasiya Məhkəməsində də, Ali Məhkəməsinə qədər bunlar gediblər. Necə bunlar iştirakı olmadan bir tərəfli məhkəmə icrası keçirilib? Bir belə yalan olar, bir belə özbaşınalıq olar. Utanın, necə bunu danışırız, sözdən utanın siz. Artırma təsərrüfatının üzərinə 112 min manat məbləğində vəsaitin ödənilməsi tələbi qoyulub. Lakin təsərrüfatın bu vəsaiti ödəmə imkanı olmadığından Azad Abdullayevə dəfələrlə Kiçik Qızılağac Balıqartırma Təsərrüfatı tərəfindən zəli verilməsi təklif edilib, ancaq o hər dəfə bu təklifdən imtina edib. Bəli, dəfələrlə mənə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən zəli təklif olunub Lənkəran Propator şöbəsindən. Aktlar da bağlanıb, aktların da bir nüsxəsi hələ də məndadır. Hamısı yalan olub. Heç vaxt zəli gətirməyiblər. Heç vaxt adı kağız üzərində deyiblər ki, biz sənin zəli təklif edirik, demişik gətir. Lənkəran Propator şöbəsində də aktlar da var. Hamısı yalan olub. Dəfələrlə bir 10 dəfə akt bağlayıblar. İzahat yazıblar. Heç bir yalan olub hamısı. Kimi aldadırsınız siz? Orada deyilir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi öhdəlik daşımır. Necə öhdəlik daşımır ki, sənin rəisin olan Arzu xanım, Arzu xanım Babayeva, sənin yeni rəisin, adı nədir, Mirzəyev, Xaliq Mirzəyev, aprel ayının əvvəlində məni qəbul edəndə, əgər öhdəlik daşımırsa, niyə məni çağırdı qəbul elədi? Və niyə mənə bildirdi ki, aprel ayının sonuna qədər təmisliyyat ödəniləcək sənə? Sonra Lənkəran Proporsiyasıyla birləşib məhkəmə qətnamələrini geri qaytardılar. Və niyə sən keçmiş rəisin Firdun Əliyev dəfələrlə mənə zəng etdirib, öz otağına çağırılmışdı bioloji müxtəlifliyin qorunmasına. Abdullayev sənə dəymişsə 2 ay ödəniləcək, arxayın ol. Bəs dəfələrlə akt bağlanıb, əgər öhdəlik daşımırsa, sənin rəislərin niyə məni qəbul edirdi? Bu sözləri deməkdə, yalan məlumat verməkdə utanmırsınız, kimi aldadırsınız? Məni aldadırsınız, məni ələ salırsınız, ya dövlətin qanunlarını ələ salırsınız, ya dövlətin konstitusiyasını ələ salırsınız, ya cənab prezidentin dinlərinə əməl eləmək üçün fəxr edirsiniz bunlarla siz. Siz Ekologiya və Təbii Sərvətlər Nazirliyi olan qurum olaraq Ekologiya Təbii Sərvətlər Nazirliyi Azərbaycan Respublikasının adından çıxardılan məhkəmə qətnamələrini icra eləməyə borclusunuz. Bütün məhkəmələrdə iştirak olunub, bütün danışıqlarınız yalandır. Mənim bütün sənədlərim var, hər nəyim var. Zəli saxlanılıb, qanun sahibinə də qaytarılıb. Zəlilər satılıb, yeyilib. Bunları kimin ayağına yazmalıyıq? Çünki o qədər öz başına qurumsuz siz. Yalanlarınızla hər kəs allada bilərsiniz. İctimaiyyətdə, televizorda yalan danışa bilərsiniz. Qanunları allada bilməyəcəksiniz. Cənab prezidentin tapşırıqlarından qaça bilməyəcəksiniz. Və Azərbaycan Respublikasının qanunlarını, məhkəmə qətnamələrini icra etməyə borclusunuz və mən bu borcumu Ekologiya və Təbii Sərvətlər Nazirliyindən tələb edirəm və sona qədər də bu yolda mən gedəcəm.